Anım günü ilə bağlı oxuyacağam. Ad günüm mübarək, şanlı şəhidim. İlk dəfə bu günü sənsiz keçirdik. Bağışla sevinib təbrik etmədim. Çox heyif, sənin tək qardaşdırdik. Bir vaxt təbrikə evinə gələnlər, indi isə məzarın üstünə gəlir. Şad gündə şəninə xoş söz deyənlər, məzarın önündə sükut eləyir. Daha qəlbimizin qopub yarası. Səni sevənlərin gözləri dolur. Gələndə hər ilin iyulun 19-u qəm-kədər evimizin qonağı olur. Bir insan bəs necə qalar əzizsiz? Sənsiz çox üzülür qohum qardaşın. Eybi yox, orada olsan da bizsiz. Bugün tamam olur 27 yaşın. Doğmalar qapılıb hüzün içinə. Hərə bir tərəfdə boğulub qalıb. Hədiyə alanlar indi əlinə, məzarın üstünə qərənfil alıb. Atanın həsrətdən ağarıb teli, itirdiyi gündən şəhid balasın. Ananın aldığı bircə təsəlli, cənnətdə görmək ürək parasın. Onsuz da məkanın cənnətdir Rizvan. Bu yer hədiyədir sənin üçün Əlmərdan. Bunu təsdiq edir müqəddəs Quran. Şəhidlər ölməz ki, yaşar hər zaman. Şəhidlər ölməz ki, yaşar hər zaman.